Ümummilli lider Heydər Əliyevin anım günü ilə əlaqədar Bakı Dövlət Universitetində tədbir keçirilib. Tədbirdə ulu öndərin vətənə və xalqa fədakarlıqla göstərdiyi xidmətlərindən danışılıb. Qeyd olunub ki, ümummilli lider həyatını və zəngin dövlətçiliyi təcrübəsini memarı olduğu Azərbaycanın xoşbəxt gələcəyini həsr edib. Çıxış edənlər dahi liderin rəhbərliyi dövründə ölkəmizin əldə etdiyi uğurlardan danışıb, xatirələrini bölüşüblər. Heydər Əliyev elə bir şəxsiyyət idi ki, hansı temadan istəyirsiniz danışmaq olardı. Həm teatrdan, həm ədəbiyyatdan, həm muzikidən, heykəltəraşlıqdan, nədən istəyirsiniz? Hər bir şəxsiyyətlə öz fikirlərini məsələn, bölüşürdü və belə bir şəxsiyyətlə mən işlədiyimə görə yenə də deyirəm ki, xoşbəxtəm.